Digər neyləyəcəkdir? KTMT-dən çıxacaqsa, çıxsın. Ermənistanla mübarizə eləyəsi deyil. Hərbi qüvvələrin oradan çıxarması isə Rusiya uzun müddət hərbi qüvvəsini orada saxlaya bilər və heç bir başqa qərb dövlətinin də ora bazası gəlib girəsi deyil Rusiya bazası orada olduğu müddətdə. Rusiya bazasında oradan çıxarılması yaxın vaxtlara görsənmir. Heç Türkiyə sərhədində, İran sərhədini də yenə də Rusiya sərhədçiləri qoruyacaqdır. Rusiyanın perspektiv davası açıqdır, Ermənistanla Zəngəzur üzərində olacaq. Və ən əsas bundan sonra, bu dörd kənd məsələsi bitəndən sonra Sevinç xanım bütün proseslər dönəcəkdir Zəngəzurun üzərinə. Zəngəzur üzərindən burada ən belə də yüngül gərginlik elə Azərbaycan-Ermənistan arasında olacaq. Daha böyük gərginlik Rusiya-Ermənistan, İran-Ermənistan, Qərb Rusiya, Ermənistan, yeri gələndə Çin də hansısa bir şəkildə qoşulacaqdır. Təbii ki, bizim də Türkiyənin də maraqları öz yerindədir, amma bizim üçün xüsusi bir sərtlik yoxdur. Çünki biz mövqeyimizi bildirmişik. Sabahları hiss olunur ki, Ermənistan yeri gəlmişkən dünən bir daha bildirdilər ki, biz öz ərazimizdə dəhliz statusunu verməyəcəyik, heç kəsə verməyəcəyik. Yəni ki, nə bizim üçün, nə Azərbaycan üçün, nə Türkiyə üçün, nə başqalar üçün. Və bu, bilirsiniz nəyə deməkdir? Rusiya, o, bizdən çox Rusiya qarşı yönəlmədi ki, sizin təhlükəsizlik qüvvələri bu yola nəzarət etməyəcəkdir. Burada biz həll edəcəyik. Necə ki, bəzi məsələlərdə inadlı davam edirlər, mən inanıram ki, bu məsələdə də olacaqdır. İndi, düzdür, biz bərbaşdan 100% proqnozlar vermirik. Çünki mayın 7-sindəki görüş, 8-sindəki görüş, inaqurasiyada sonra təhbətək görüşlər gözlənilir Putindən Paşinyan arasında biz bundan sonra daha dəqiq deyə bilərik ki, bəlkə Rusiya-Ermənistanla həmin yolu birgə təhlükəsizliyini təmin etmək haqqında qərar çıxacaqlar və konkret vaxt göstərəcəklər. Tox ki, bir il müddətinə ehtimat yaranana qədər, tox ki, Azərbaycanla, Türkiyə ilə münasibətlərdə. Bütün bunlar hamısı, mən hesab edirəm ki, mayın ortalarında hər şey bəlli olacaqdır. Münasibətlərdə. Çünki Putin sərt danışmağı bacarır yeri gələndə. İndi Paşinyana hansı təsir vasitələrindən, təzyiq vasitələrindən istifadə edəcək və edəcəkmi? Onu baxacaq, onu da biləcəyik.